İndi də Qarabağı bizə qaytaran gənclərdən danışaq. 44 günlük vətən müharibəsində Şirvanlı gənclər də mədliklə vuruşub, misilsiz rəşadət və qəhrəmanlıq göstəriblər. 129 nəfəri şəhidlik zirvəsinə yüksəlib. İndi bizim borcumuz onların adını daim yaşatmaq, xatirələrini əbədiləşdirməkdir. Bu niyyətlə Şirvan şəhərindəki küçələrin 5-inə şəhidlərin adı verilib. Gördüyünüz küçə bundan sonra vətən müharibəsi şəhidi Zeynal Zülfüqarlının adını daşıyacaq. Zeynal Gilin evi də bu küçədədir. 1995-ci ildə bu ünvanda anadan olub, boya başa çatıb. Həyatını hərbə bağlayıb. Vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin giziri kimi Cəbrayıl, Füzuli və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Oktyabrın 20-sində Xocavənddə şəhid olub. Ölümündən sonra Rəşadət Ordeni və medallarla təltif edilib. Elə bir hiss keçirdirəm ki, onun adının burada əbədiləşməsi həqiqətən də qürur verir, qürur vericidir. Qürur hissi duyuram. Həm də kədərlənirəm, ona görə kədərlənirəm ki, mənim oğlum burada oxuyub, dərsə gedib, burada doğulub, məktəbə gedib, gəncliyi, uşaqlıq illəri burada keçib. Bu isə Azərbaycan bayrağı ordenli Bəxtiyar İslamovun adını olan küçədir. Buradan keçənlər mütləq Bəxtiyarı və onun qəhrəmanlığını xatırlayacaqlar. Bəxtiyar Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirəndən sonra Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət edib. Vətən müharibəsinin ilk günlərindən döyüşə qatılıb. Cəbrayıl və Xocavəndin azadlığı uğrunda savaşıb və oktyabrın 12-sində 23 yaşında şəhid olub. Biz fəxr edirik. Hər dəfə bu küçədən keçəndə Bəxtiyarın adını xatırlayacaq. Düzdür, biz dünyamızı dəyişəcək asansa, ancaq Bəxtiyarın adı əbəd olaraq yaşayacaq. Azərbaycan bayrağı ordeni ilə təltif olunan daha bir Şirvanlı qəhrəmanımız isə 19 yaşında şəhadətə yüksələn Amal Alışanlıdır. Füzulidə gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Doğulub böyüdüyü şəhərin küçələrindən biri bundan sonra onun adını daşıyacaq. 5 övladını vətənə əmanət edib torpaqlarımızın azadlığı yolunda canını fəda edən baş leytenant Ruslan Rüstəmovun da yaşadığı ünvan artıq onun adını daşıyır. Murov Yüksəkliyi, Suqovşan, Talış kəndi istiqamətində gedən döyüşlərdə iştirak edən Ruslan 2020-ci ilin oktyabrın 2-sində şəhid olub. 44 günlük vətən müharibəsində bizə qalib ölkənin vətəndaşı hissini yaşadanlardan biri də Namiq Xəlilovdu. Qanı ilə tarix yazan qəhrəmanın adı indi yaşadığı küçüyə verilib. Şəhidlərin adını daşıyan küçələrin abadlığına, işıqlandırılmasına da xüsusi diqqət ayrılıb. Şahin Həsənov, Ədiqə Mustafayeva, Röya Qarabağlı, ASTV Xəbər.